Mən Zeynolu Bilmaz Zamanxanoğlu Cəlilabad şəhər 5 saylı məktəbdə biologiya müəllimi işləyirəm. Bu günləri mən Məmməd Əmir Rəsulzadənin 135-ci il dönümü münasibətilə anım günü üçün Bakı şəhərinin Novxana kəndinə gəlmək istədik. Səhər-səhər Cəlilabad rayonunun polis əməkdaşları ayaq üstə idilər. Cəlilabad cəbhəçilərini və müsavatçılarını şəxs olaraq bir-bir hamısını izləyirdilər. Hansı maşına minirdiksə bizləri düşürdürdülər. Əvvəlcə Cəlilabadın Novqolovka kəndinə qədər piyada getdik. Ora qədər bizi izlədilər. Yenə də geri qayıtdı. Məcbur olduq, gəldik Cəlilabadın İran bazarından taksi tutmuşuq. Masallı rayonuna gedmişik, Masallıdan rafa minib gəlmişik. Ona görə də tədbirə gecikdik. Azərbaycan hakimiyyəti bu hərəkətləri ilə, Azərbaycan vətəndaşlarını sıxmaq ilə Azərbaycan vətəndaşlarında özlərinə qarşı nifrət və qəzəb hissi yaradırlar. Mən xahiş edərdim ki, hakimiyyət üzvlərində ağıllı adamlar varsa, Azərbaycan xalqına bu qədər sıxmasınlar. Biz Azərbaycan dünyada kiçik ölkələrdən biridir. Mən 35 ildir müəllim işləyirəm. Azərbaycan hakimiyyətinin Heydər Əliyev siyasətini yaşımdan bəri izləyən insanlardan biriyəm. İlham Əliyev rejimində hakimiyyətdən gedən hansı nazirlərdən milyardlarla dollar tapılır? Bunu xalq özü görür. Bəs bu hakimiyyətdən getməyən nazirləri niyə yoxlayıb izləmirlər? Burada intervyu götürməlisən bana. Hə. Hakimiyyətin